beri gözlədiyimiz arzu vücuda gəldi. Hökumət yoxdan bir dövlət yaratdı. Aya, bu o zamandır ki, hökumətə badalaq vurulsun. İcra hakimində mən sorğuya cavab ala bilmədim. Yani. Düşün, adam parlamentə sorğu göndərir və cavab alır. Bizimsən, durduqca bədəndə can, yaşa, yaşa. Atatürk'ün Leyin yazışması, yani ki bir Azerbaycan da kurban verebilir. İstəsəz, dünyanın seçdiyiniz hər hansı bir tərəfinə gedin. Mən o dövrdə 26-27 yaşında bir gənc olsaydım, fəaliyyətim olsaydı, bu heç bir həbsə gətirib çıxarmazdı. Bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Bugün istiqlalını elan etmiş olduğumuz və bu istiqlalı qazanmaq yolunda çaylarca qan axıdıb minlərcə xanimanlarımızı xərabə qoyduğumuz Azərbaycan Türk dövlətinin bir yaşı tamam olub da ikinci yaşa qədəm qoyduğu gündür. Bu əziz bayram günü sidqi dillə yaşasın Azərbaycan deyənlər əmin olmalıdır ki, onu müstəqil yaşatmağa qadir olarlar. Birinci Dünya Savaşı uzandıqca bazar od tutub yanmağa başladı. Özəlliklə ərzaq günü-gündən bahalanır, amma maaşlar durduğu nöqtədən tərpənmirdi. Nə qədər desən boş vədlər və təsəlli verənlər vardı. Digər, bununla nə ac uşaqların qarnı doyur, nə baş alıb gedən xəstəliklərə çarə tapılırdı. Cəmaat tək çarəni mübarizədə görürdü. Neftə milyonlar səltənəti kimi ad çıxarmış Bakıda aclıqdan cana gələn qadınlar qiyama qalxdılar. Sovetlər dönəmində Pasaj bazarı kimi tanınan Aleksandr Nevski bazarında kartof olan bir qadın baxın qiymət üstündə dükançı ilə necə hücətləşir. İnsaf! İnsaf, kişi! Bu boyda da bahalıq olar! Elə bir cəhimə bətmiş kimi qonşuluqdakı bazar küçəsində yüzlərlə arvad başlayır qarışıqlıq salmağa və hücum edib meyvə tərəvəz, baqqal, bəzzaz, çörəkçi, qəssab dükanlarını talan etməyə. Qadınların qiyamını yatırmaq üçün Tiflis və Mahaşqaladan, Dərbənd və Gəncədən Bakıya təcili sürətdə polis və hərbi hissələr gətirilir. Nəticədə 66 nəfər ölür və şəhərə 3 milyon rubla yaxın ziyan verir. Amma bu hələ harasıdır. Əsl faciə düz bir ildən, fevral inqilabından sonra başlanacaq və 10 minlərlə ölü, 10 milyonlarla rubl maddi ziyan qadınların məşhur qiyamını unutduracaqdır. O dövrün şahidi, müəllim Məhərrəm Sultanovun danışdıqlarından.
Novruza 4-5 gün qalmışdı. Güllə səsi Şamaxı yolundan bir də şəhərin ortasından gəlirdi. Biz muzdurlarda fikirləşdik ki, erməni-müsəlman dövlətliləri bir-biri ilə atışar, vuruşar, bir-iki günə də barışarlar. İt itin ayağını basmaz. Amma elə olmadı, iş böyüyürdü. At hadisələri sözün əsl mənasında milli qırğın idi və bu milli qırğının arxasında duran əsas məqsəd azərbaycanlılara öz dövlətçiliyini yaratmamaq üçün həmin Azərbaycan milli qüvvələrini onun arxalandığı sosial bazadan, Azərbaycan əhalisindən məhrum eləmək. O əhalini mümkün qədər kütləvi şəkildə qırmaq, onun sayını o bölgədə minimum endirmək, o azərbaycanlıları, bu deməli Cənubi Qafqazda milli azlığa çevirmək və onun yaşadığı ərazilərdə əraziləri Sovet Rusiyası, yeni yaranacaq bu Böyük Ermənistan dövləti və qismən də gürcülər arasında bölmək. Maarif komissarı Kolesnikovanın mart hadisələri haqda xatirələrindən. Daşnaq dəstələri şəhərdə təcavüzə başladılar. Evləri yandırır, şeyləri qarət edir. Heç bir günahı olmayan dinc vətəndaşları qırır. Əsasən azərbaycanlıları. Sonra Şaumyan Leninə yazdığı məktublarda özü boyuna alacaq ki, bizim 6 minlik bizim Qızıl Ordu var idi və 4 mində Daşnaq Sütunun, yəni Erməni Milli Komitələrinin və Daşnaq Sütun Partiyasının da 4 mindən artıq yaxşı silahlanmış və böyük təcrübə görmüş orduları Bakıda toplaşır kimə qarşı. Sonra bunlar ona ay vətəndaş müharibəsi, müsavata qarşı, yəni adı müsavata qarşı. Buradakılar sizdən qorxurlar. Bir qismi müsavat rəisi öldürülsün deyir, bir qismi də nə qədər ömrü varsa həbsdə qalsın deyir. Amma mən bu iki ehtimalın heç birini sizə rəva görmürəm. Sizin inqilabı hərəkətdəki rolunuzu, əhəmiyyətinizi bilirəm. Bu inqilab üçün gərəkli bir şəxsiyyət olduğunuzu təqdir eləyirəm. Məncə, sizə azadlıq verilməlidir. İstəsəz, dünyanın seçdiyiniz hər hansı bir tərəfinə gedin. Bir sözlə, azadsız. Düşünün, daşının. Bəlkə də bizdən əməkdaşlıq elədiniz. Bu qədər hadisə olub bitdikdən sonra əməkdaşlıq müzakirə mövzusu deyil. Yoldaş Koba. Düzdür, haqlısınız. Biz 1918-ci ildə Şamiyanı bura göndərməyəcəyik. Məsələ Şamiyanın şəxsiyyətində deyildir. Yalnız 1918-ci ildə deyil. Siz buraya indi də gəlməməliydiniz. Bu
Rusiyanın dəstəyi olmadan Zaqafqaziya yaşaya bilməz. Türkiyə yarınmaq üçün bu müstəqillik xülyasını bəylərin partiyası olan Müsavat Seymə sırıyıb. Bu, demokratiyanın kürəyinə Müsavatın sancdığı bıçaqdır. İndi bu dəvr millətin panislamis olduğunu demək sərfəli deyilsə, demokratik çağa uyğun gəlmirsə, demək günahı bəlli partiyanın üstünə atmaq, onu bəylərin partiyası adlandırıb gözdən salmaq lazımdır. Müsavat fraksiyasının israrlı təhdidlərindən və gərgin müzakirələrdən sonra 1918-ci il aprelin 22-sində Seym Zaqafqaziya Federativ Respublikasının müstəqilliyini elan edir. Seym iclaslarının şahidi Nikolay Stavrovskinin xatirələrindən. Seymdə olub bitən hər şey sadəcə görüntü üçün, bekarçılıqdan idi. Hiss olunurdu ki, burada başlıca və həyəcan doğuran məsələlərdən heç bir halda danışmayacaqlar. Axı başlıca olaylar səhnə arxasında gedir. Hər partiya və qrup öz bildiyi kimi davranırdı. Birgə nəsə etməyə ümid yox idi. Brest-Litovskda Sovet Rusiyası ilə Almaniya və onun müttəfiqləri arasında 1918-ci il martın 3-də sülh müqaviləsi imzalanır. Və həmin müqaviləyə əsasən Rusiya vaxtı ilə Rus-Türk müharibəsində əldə etmiş olduğu ərazilərdən Qars-Ərdahan-Batumu Türkiyəyə, Osmanlı dövlətinə qaytarmalı idi. Xüsusən də bu Qars-Ərdahan-Batum məsələlərində də tam fikir yekdillik yox idi. Çünki bir mənalı olaraq Batumun Cənubi Qafqazın əlində qalmasında həm də gürcülərlə, ermənilərlə yanaşı, xüsusən azərbaycanlılar da maraqlıydılar. Çünki Batum dünyaya yeganə çıxışı idi. Eyni zamanda Bakı neftinin Bakı-Batum neft kəməri ilə ixracı baxımından olduqca strateji əhəmiyyət daşıyırdı. Və Qars məsələsində isə daha çox, yəni ermənilər israrlıydılar. Hətta ermənilər türklərlə danışıqlara gedib belə Batumun Osmanlı dövlətinə verilməsi müqabilində Qarsın ermənilərin əlində qalması baxımından bir sövdələşmə cəhdi də eləmişdilər. Bu mənim siyasətimə uyğundur. Axı, niyə bizə vaxtında məlumat verilmir? Bu iş artıq bitdi! İstər may ayının 26-sında, istərsə də səhərisi gün Azərbaycan öz müstəqilliyini elan etməkdə tərəddüd elədi. Tərəddüd bir sıra səbəblərlə bağlı idi. Əgər Gürcülərin müstəqilliyinə Almaniya hökuməti qarantiya vermişsə, Azərbaycanın hələ ki belə bir qarantiya verən dövlət yox idi. Ona görə onlar, ikincisi, əgər Gürcülər öz yerində Tiflisdə fəaliyyət göstərirlərsə, Azərbaycanın hələ oturacağı bir yer yox idi. Məsələ burasındadır ki, Bakı həmin dövrdə yadelli işğalçıların Şamiyanın başçılıq etdiyi Bolşeviklərin, Azərbaycana düşmən olan Daşnak və Bolşevik qüvvələrinin əlində idi. Tiflisdə Cümhuriyyət qurucuları İstiqlal bəyannaməsinə imza atırlar. Beləcə, Türk-Müsəlman aləmində və ilk dəfə Azərbaycanda demokratik idarə üsulu, parlamentli respublika yaradılır. Bəzən təəssüf ki, ayrı-ayrı adamlar Məhəmməd Əmir Rəsulzadənin həmin vaxtlar Tiflisdə olmamasını və yaxud da istiqlal bəyannaməsini imza etməməsini ona bir küsur kimi axtarmaq istəyirlər. Əslində bu adamlara yalnız bir söz demirlər, yazıqlar olsun. Çünki ən vacib məsələnin biri Azərbaycanın gələcəyinə qarantiya almaqdan ibarət idi və o Batum danışıqlarını tərk edib Tiflisə gəlmək imkanına malik idi. Amma demək olar ki, hər bir ən xırda hərəkətlər, hadisələr belə onun nəzarətində idi. Müsavat
1918-ci il iyunun 16-da Milli Şura və hökumət özünün fəaliyyət mərkəzini Tiflisdən Gəncəyə köçürür. Bu zaman Qafqaz İslam Ordusunun Gəncədə olan baş komandanı Nuru Paşa ilə Milli Şura üzvləri arasında fikir ayrılığı doğur. Fətəli xan Xoyski hökumətin başına keçir. Tərəflər arasında razılaşma əldə ediləndən sonra Qafqaz İslam Ordusu Bakını azad etməyə hə deyir. Türkiyədə üç baxış vardı. Bir, Turançı ideyasında olanlar, bunlar Ənvər Paşa, o cümlədən də Nuru Paşa da onun içərisində olan adamlardır. Bunlar bütövlükdə Azərbaycanı Turan dünyasının bir hissəsi hesab edirlər və Turan dünyasının mərkəzində Osmanlı dövləti, İstanbul dayanırdı. Bu baxımdan onlar Azərbaycan Osmanlı dövlətinin bir əyaləti kimi görmək istəyirdilər. İkinci baxış, Azərbaycanı Avstriya-Macaristan tipində konfederasiya əsasında Osmanlı dövləti ilə bir dövlət qurmağa təklif edən qüvvələr. Üçüncüsü isə Azərbaycanın müstəqil olması, amma müstəqil olan Azərbaycanın Osmanlı dövləti ilə sıx iqtisadi, siyasi, mədəni əlaqələr saxlamasını irəli sürən mövqe var. Məmməd Əmir Əsfzadə də bax bu üçüncü mövqeni müdafiə edən adamlardan idi. Bu baxımdan da Nuru Paşa ilə bunların arasında ziddiyyət yaranır. Sonralar Rəsulzadə türklərin gəlişi haqda belə deyəcəkdi. Evet, biz həm türkləri gətirdik, həm də gətirmədik. Bunların ikisi də doğrudur. Çünki türklər gəlməsəydi, Bakıda baş verən mart hadisələrinin təsiri bütün Azərbaycanı istila edəcəkdi. Fəqət İstanbul doğrudan doğruya Bakı idarə etmək istərsə, xalq bu idarəyə təhəmmül etməz. Onun üçün də Azərbaycanın kəndi başına idarə olunmasını istiyordu. ...1956-cı il mayın 28-də Sovet işğalı ilə barışmayan Cahid Hilaloğlu Azərbaycan Cümhuriyyətinin 38-ci il dönümü günündə Cümhuriyyətin üç rəngli bayrağını Qız Qalasına sancır. Bayraq Qız Qalasının üstündə çox qalmır və Cahid Hilaloğlu palto uğurluğunda təqsirləndirilərək 10 illik həbsə məhkum edilir. Amma ancaq lakin o bayraq yaddaşlardan çıxmır. Yasab kənd zavadı. Sadam kənd. Kəsə düçar olmuş kəndlilərin hüquqlarını müdafə edəcək təzə məclisimizi təbrik edirik. Şad xəbəri eşitdik, səmimi qəlbdən təbrik edirik. Əncə Qubayniyası Almanlar Təşkilatı. Quba Yahudi Cəmiyyəti. Rus əhalisi. Şəki Erməni Milli Komitəsi. Alman güşadını təbrik ediyor. İmperializm yerindən qurtarmış Azərbaycan üfüqündən yeni həyat günəşi doğuyor. Qoy müəzzəm Avropanın polad qələmi istiqlalımızı təsdiq etsin. Sana müdiri Şəfi Bəyov, qubernator Vəkilov, Bakı İslam Mütəllimləri İttifaqı. Millətimiz dünyayı işğal etməyəcək, başqalarını yıxmağa çalışmayacaq, qonşularını həsəd bəsləməyəcək, mədəniyyətə, tərəqqiyə, sülhə, başqalarının azad yaşamasına müavinətdə bulunacaq. İşte böyle bir millet istiklala layık ve dünya için timsal değil midir acaba? Nikolayevski küçəsində iki zirehli avtomobil, İngiliz ve Azerbaycan qaramuru dayanmış.
İran, Dağıstan və Gürcüstan diplomasi nümayəndələri lojalarında əyləşmişlər. Tamaşaçılar içərisində xanımlar dəxi var. Bu hekayə oyun başlayır ki, hökumət milli müqəddəratını əlinə alıb Fətəli xan Xoyskini vəkil edir. Sizi və sizinlə bərabər özümüzü təbrik edirəm. Hökumət sizin huzurunuzda məsul olduğundan borcudur ki, öz fəaliyyəti və nə kimi şərait altında işlədiyi haqqında sizə bəyanat versin. Hər vaxt istəsəniz, hər nazir öz nəzarətinin fəaliyyəti haqqində məruzə təqdim edəcəkdir. Həmin dövrdə bir normal, geniş əhali içərisində seçki keçirmək və əhalinin rəyini soruşmaq mümkün olmamışdı. Digər bir tərəfdən, həmin dövrdə ən mütərəqqi, ən demokratik dövlət quruluşu məhz parlamentdə respublika hesab olunur. Milli baxımdan təmsilçilikləri parlamentdə yetərli olmayan xalqların belə nümayəndələri Azərbaycan parlamentdə yer almışlar. Yəni, yəhudilər, gürcülər, almanlar Azərbaycanlılara qarşı törədilən qırğınlara baxmayaraq 21 yerdə ermənilərə verilmişdi və ermənilər iki fraksiya ilə təmsil olunurdu. Həm Erməni Milli Şurası, həm Daşnak Tütün Partiyası. Bir də dediyimiz kimi Rus-Slavyan cəmiyyəti, yəni o fraksiyada bir ayrı idi. Bir iş var ki, Vahid Rusiya və Böyük Ermənistan tərəfdarları parlamada təmsil olmaq istəmirlər. Beləcə, 11 firqənin, partiyanın təmsil edildiyi milli parlamentdə 120 deyil, 96 deputat olur. Məlum ki, ümumi cəryanlar, millətlər və firqələr parlamanda iştirak etsinlər. Lakin biz 12 millərdən deyilik ki, deyək hamı bir dərəcədə bizimlə bərabər Azərbaycan istiqlalını və amalını müdafiə edəcəkdir. Yenə də biz nikbinlik etmiyoruz. Fəqət istərdik ki, fəaliyyətimizi tənqid, hərəkətlərimizi etiraz edənlər parlaman xaricində olmayıb, parlaman kürsüsündə tənqid etsinlər və buradaca cavablarını alsınlar. Parlament açılar-açılmaz hər bir üzv şikayət və sorğuları dilə gətirməyə başlayıb. Parlament iclası 8 noyabr 1909-cu il. Bəydilli kəndliləri nazirə soru göndərir ki, bəs öz torpaqlarımız keyfiyyətsizdir. Əvəzində bizə bala yencə kənd torpaqlarından verin. Nazir də onların tələbini haqlı sayır, onlara torpaq verilməsi qərarını verir. Az keçmir ki, Baliyenicə kəndinin mülkədarı Süleyman bəy Sultanov Bakıda nazir mavini Hidayət bəy Sultanovla görüşür və nazirin əmrini ləğ elətdirir. Burada nəzəri cəlb edən bir fəqərə var ki, o da Süleyman bəyin Hidayət bəylə qohum və amoğlu olmasıdır. Qətiyyən yalandır. Süleyman bəylə aramızda həmişə dava olmuşdur. Qohum olsaq da mən, iş gördükdə məmləkətimizdə işlətdiyimiz qanunlara müvafiq olaraq iş görmüşdür. Hidayət bəy bizim köhnə Nikolay qanunlarından istifadə etməkdədir. Böylə nəzarətə etimad etmək olmaz. Böylə adamlar iş başından çəkilməlidir. Görürsünüz, biz, o dövrdə, bəli. Yolda idim, bunu qohum olmasaydı verməzdi yəqin ki. Qohumluq əlaqəsi var, deməli qohumluq. Qohumluq əlaqəsi var, bunu bir bu məsələdə müzakirə edilir, bəli. Belə deyil? Bəli. Cümhuriyyət dövrü bir məmur güclə rüşvət və mükafat ala cəzası belə idi. Rüşvət almış fəqət təhqir etməmişsə, xidmətdə əzil və bütün hüquqlardan məhrum edilərək 4 ildən 6 ilə də kürə cəzasına məhkum edilir. Rüşvət alarkən döymüş və təhqir etmiş olsa, bütün imtiyazlardan məhrum edilərək 8 ildən 10 ilə də kürə cəzası alır. Zeyir bəy Hacıbəyli rüşvətxorluq haqqında yazırdı. Cəza qorxusu üzərinə rüşvət almayanlar dəxi
bizcə rüşvətxordular. Cismani cəzası bu qədər yüngül olan şəxs mənən ən böyük cəzaya məhkum ediləcəkdir. Bu cəza edam cəzasıdır. Əvət, bu adam artıq öləcəkdir. Məmləkət üçün onun varlığı, yoxluğu müsavi olacaqdır. Həyatsızlığına salıb adam içinə çıxsa belə, istikrahla qarşılanacaq və mənəvi bir edama məhkum ediləcək. Deyəndə ki, Azərbaycanda rüşvət var, korrupsiya var filan, deyilə ki, bütün dünyada var, məsələn. Amma yəni, fərq ondadır ki, dünyada və yaxud normal ölkələrdə, inkişaf etmiş ölkələrdə rüşvət olanda bu məsələlərin üstü açılır və bu insanlar cəzalandırılır. Yəni, bu fövqal təbii bir haldır ki, nəsə rüşvət olub və bir hadisədir. Rüşvət bir sistemə və yaxud belə yaşamaq vasitəsinə çevrilməyib və yəni Azərbaycan Demokratik Respublikası daha çox ömür sürsəydi, bəlkə də orada çevrilməyəcəkdi. Yəni, mənim ümidim budur bunu oxuyandan sonra. Əgər mən cəzaya görə kiməsə pislik eləmirəmsə, düşünürəm ki, bu mənim səmimiyyətsiz və vicdansız olduğumu göstərir. Yəni, bu onu göstərir, cəza olmasa mən həmin şey eləyəcəm. Rüşvətxorluğun önünü kəsmək üçün parlamentdə məmur maaşlarının artırılması da təklif olunurdu. Amma nəticədə büdcədə böyük kəsir yaranır və bu kəsirin aradan qaldırılmasından ötürü əlavə kağız pullar kəsilirdi. İttihad firqəsi rəisi doktor Qarabəyli Qarabəyin nitqi. Sərvətimizin ən mühümü neftdir ki, bütün cahan ona möhtacdır. Fəqət qonşu məmləkətlərdə bizdən çox ucuzluqdur. Neft icazənaməsi ələni surətdə bazarda satılıyor. Ona görədir ki, pudu 10 manat olan neft Bakıda 20 manata satılıyor. Bu qazanclar millət xəzinəsinə yox, bir neçə möhtəkirin cibinə gidiyor. Neft hardan gəlir, hara gedir, bu müzakirəyə çıxarılır və hamının bu barədə xəbəri var. Yəni, bu imaj gəldi gözümün qabağına və çox yaxşı. Həm Gürcüstanda, həm Ermənistanda neft qıtlığı var. Bəzi məmurların əli ilə qanundan xaric olaraq neft daşınmışdır. Kimdir? Bu iş müstəntiqə verilmişdir. Mən sizin hüzurunuzda deyirəm, qüsurlarımız var. Nəzarətin hər bir işi düzdür demiyorum. Ancaq işlərin həbsini bu 3-4 ayda düzəltmək mümkün olmamışdır. Nəzarət çalışıyor ki, o qüsurları rəf olana və idarəyi öylə yola qoyaq ki, cəmaət razı, məmləkət salamətdə qalsın. Daxili İşlər Naziri belə başa düşürəm, səfri qüsurunu boynuna alır. Yəni, hazır ki, bizim dövlətdə belə baxırsan, heç vaxt səhvləriyə, biz nəyisə səhv eləmişik və nəyisə daha yaxşı ola bilərdi, biz bu şeyləri eşitmirik. Xarici yolların yararsız olması neftin xarici satılmasını da əngəlləyir və bu narazılıq doğururdu. İnsanların asan gediş-gəlişi, acılığı önləməkdən ötürü mal və ərzağın vaxtında çatdırılması üçün ölkə içi yollar da çəkilib qaydaya salınmalıydı. Əhrar fraksiyası tərəfindən Yollar Nazirinə verilən sorğu 16 yanvar 1919-cu il. Milyonlarca pud meyvə yolsuzluqdan xarab olub çürüyür. Əhali bundan zərər çəkir. Halbuki Zaqatala'dan Gəncəyə gedən qısa yol təmir edilərsə, meyvələr bazara gətirilərək satılar. Bu yolun təmiri üçün Gürcüstana göndərilmiş mallardan alınmış 200 min manat kömrük haqqı sərf edilə bilər. Bu kağızda oxumaqdan başa düşdüm ki, yəni kasıb adamlar kömək istəyirlər böyük adamlardan, həm meyvələri xarab olmasın, zəhmətləri heçə getməsin. Yəni imkanlı adamlardan kömək istəyirlər, mən belə başa düşdüm. Valla birinci təşəkkür eləyərdi, yəni bunları eləyiblərsə, yəni eləyiblər də, yəqin eləyiblər. Ondan sonra da özü xahiş eləyərdi ki, biz üçün də bu dövrdə nəsə eləsinlər. Yəni yenilik nəsə eləsinlər bu dövrdə biz üçün.
Bu xüsusda özüm hökumətə qanun layihəsi vermişəm. Qanuna görə yolların hamısı xəzinə xərci ilə təmir ediləcəkdir. Katib Ümumi Xeyriyyə Nazirinin məktubunu oxumağa başlayır. Məktub rusçadır. В своём выступлении рассказал о различных сторонах. Ну надо. Мен аңламыйорум. Не үчүн ябанчы дилде? Өзүбүздө оксунлар. Парламентнын 17 айлык ваги болдугу дөнөмдө ижласлар Азербайджан дилинде аparılmış. Өз дилин жакшы билмеген вакиллер бу дилде данышмалы болмушлар. Yalnız başqa millətlərdən olan vəkil və qonaqlar rusça danışmışlar. İkinci hökumət faktiki olaraq yoxdan bir dövlət yaratdı. İstər Bakının azad olunması, istərsə milli dövlət quruculuğu baxımından təməl addımları atdı. Tarixi adların bərpasıdır, məktəblərin milliləşdirilməsidir, maliyyə məsələsinin həll yolunda kabinetin formalaşdırılmasıdır, inzibati idarəçilik baxımından islahatların keçirilməsi, milli şuranın bərpası və parlamentin açılması və yeni gələn siyasi belə desək, hərbi qüvvələrlə əməkdaşlığa girib Azərbaycanın ərazi bütövlüyünün qorunmasına çalışmaq. Bolşevik qəzetlərinin də nəşrinə icazə verildiyi o dönəmdə mətbuat qanunu da dəfələrlə müzakirəyə çıxarılmışdı. Bu layihənin əsası üzrə hər bir azərbaycanlının ixtiyarı var ki, qəzetə çıxarsın, kitab təlif etsin, mətbə açsın. Nəşr olunandan sonra onda qanundan kənar sui istimalar olarsa, onlara qanun üzrə məhkəmə baxacaqdır. Qeyri kəslərin, yəni administrasiyanın ixtiyarı yoxdur ki, məhkəmədən kənar qəzetə yazanı cəzalandırsın. Əsas məsələ söz adalıqdır. İkinci əsas məsələ odur ki, parlament respublikasıdır, amma qanunverici və icraedici hakimiyyət məhkəmənin işinə qarışmır, zəng eləmir və məhkəmə artıq qanunverici hakimiyyətin və yaxud icraedici hakimiyyətin vasitəsinə çevrilmir. Yəni, belə baxıram ki, mən o dövrdə də, nə bilim, 26-27 yaşında bir gənc olsaydım və fəaliyyətim olsaydı, çox güman ki, yəni nəticəsi eyni olmazdı. Və bu heç bir həbsə gətirib çıxarmazdı. Hökumət yenicə qurulsa da, firqələrin, siyasi partiyaların sorğu-sualları bitmək bilmirdi. Məmurlar vasitəsilə gətirilərək satılır. Bunlardan çıxan 5000 naşın bezi kimə və nədən ötürü verilməsi göstərilməyir. Bəzi vəqt öylə məqam oluyor ki, bəzi şeylər barəsində tədbir görmək yaddan çıxıyor. Bəlkə hətta hökumətin bəzi şeylərdən xəbəri olmuyor. Öylə ittifaqlarda gərək məbuslar sorğu vasitəsi ilə əhvalı hökumətə bildirsinlər. Borcludurlar soruşsunlar, məsələn, filan kənddə buğda yığıyorlar. Hökumətə məlumdurmu? Filan iş niyə belə oluyor? Hökumət buna bir çarə ediyormu? Sorğu da var, sorğu ola. Belə sorğular hökumətə badalaq vurmaq, biz soxmaq deməkdir. Aya, bu o zamandır ki, hökumətə badalaq vurulsun. Aya, Azərbaycanın halı öylədirmi ki, hökumətlə süpürüşülsün? Belə də sorğu olar. Bu, o elə bir zamandır ki, gərək hökumətlə məhəbbət dilində danışasan. Hökumətə deyəsən ki, filan işdə səhv var. Gəl, biz də kömək eləyək, düzəldək. Bir biz bir, kimlərin də belə sorğuya cavab ala bilirik? Allahın bir icra hakimində mən sorğuya cavab ala bilmədim. Yəni. Düşünün, adam parlamentə sorğu göndərir və cavab alır. Yəni, bu mükəmməl bir şeydir əslində, amma düzdür, firqələr də lap, belə deyək də, sui-istifadə hallarına yol veriblər. Çünki bir bes haqqında soruşmaqdır, nə demək yəni, parlamentdən? Bax, burada artıq o parlamentdə fraksiyalar arası qarşı durmalar, xüsusən də İttihad və Sosialist fraksiyasının hökumətin fəaliyyətini belə desək, konstruktiv yöndə yox, əksinə əngəl törətmək baxımından tənqid eləməsi Fətəli xan Xoyskinin istefa verməsinə gətirib çıxarır ki, açıq-aşkar bildirir ki, dövlətçiliyi Tağıyev deyir fabrikasının arşın, bezinin arşını ilə ölçmək olmaz. Parlamentda olan həmişə döyüşmələr mən bunlara deyirəm. Onu göstərir ki, bu insanların cürbəcür ideyaları vardı və bu ideyalara görə bunlar hər adımı atmağa hazırdırlar. Üç hökumətə başçılıq etmiş Fətəli xan heç də istifa verən son hökumət rəisi olmur. Biz Bakı Hacı Pirverdi Məscidi cəmaatı
Nəsib bəy Yusifbəyli əfəndinin istefa verdiyini oxuyub xeyli qəmgin və məhzun olduq. Öylə vətən, millət yolunda bu qədər çalışqan bir vücudun istefasının qəbul edilməməsini qəzetə vasitəsilə rica edirik və parlament əzaları əfəndilərindən kömək istəyirik. Sabunçu cəmaatı və fəhlə sinifləri Ümumi Əhmədli kənd sakinləri. Sosialistlərin sorğularının nəticəsində Nəsib bəy Yusifbəyli kabinəsinə etimad göstərən yalnız Müsavat fraksiyası oldu. Kabinə işə başlayıb bir bu qədər müvəffəqiyyətlərə hazır olduğu zamanda mövqe daha bərkimiş olmalı idi. Əhrar fraksiyası birdən-birə lafgir vəziyyət alıb isnadgahı laxlatdı. Nəsib bəy kabinəsinin istinad etdiyi mövqeyi zəif görüb istefa etdi ki, təkrar seçilərsə mövqeyini möhkəmlətsin. O vaxtki məmurlar, yəni vəzifə tutan insanlar xalqsız çalışıb, əlləşib, vuruşub. Amma xalqın onları qiymətləndirməmişsə, gətirib uçuruma aparıb. Məhələlərə işsiz qalmasın, məhələlərə iş! Bunlar zahirdə həq sözlərdir. Fəqət bunun altında batil bir məqsəd vardır, deyərək parlament bu tətilləri siyasi sayırdı. Tətilçilər öz məclislərində açıq deyirdilər ki, biz gərək Rusiyanın bir parçası olaraq Sovet hökuməti təşkil edək. Neft yolunu açın, Əşdərxan yolu açılsın! Əşdərxan yolunun açılması hökumət üçün də vacibdir ki, neft xarici axa bilsin. Gəl ki, hökumət Əşdərxan yolunu o vaxt açmaq istər ki, bu xüsusda Sovet hökuməti müraciət edə, müəyyən şərtlərimizi qəbul edə. Əvvəla, Sovet hökuməti bizim istiqlaliyyətimizi tanıyırmı? Bizim daxili işimizə qarışmayacaq ki, Rus hakimiyyətini buraya tədbiq etmək istəməyəcək ki, bu şərtlər bizim istədiyimiz kimi olarsa, o vaxt əlbəttə biz neft verərik. Sovetin Azərbaycan üzərindəki qara buludları çəkilmək bilmirdi. Sovetlər, Çar generalı Denikinin qoşunları Dağıstanda yerləşər-yerləşməz, Azərbaycana belə bir təklifdə bulunur. Şura Rusiya hökuməti Azərbaycana müraciət edərək, hər iki hərbi komandanlıq arasında Denikinə qarşı bir hərbi etilaf əqd edilməsi haqqında müzakirə başlanmasını təklif ediyor. Azərbaycan Cumhuriyyəti öz millətinin daxili işlərinə özgələrinin müdaxiləsini qeyri-mümkün tələq ediyor və Rus xəlqinin kəndi daxili həyatını qurmaq işlərinə qarışmayı kəndisi üçün qeyri-mümkün əddə ediyor. Lakin, hər iki dövlətin həqqi hakimiyyətini müdafiə əsası ilə mehriban qonşuluq münasibəti peyda etməyə hazırdır. Onlar zənn ediyorlar ki, çəkmələrini öpməyə hazır bir millət vardır. Lakin onu bilsinlər ki, Azərbaycanda çəkmə öpən bir vətəndaş da qalmamışdır. Mən hər yılda bir Mayısa pək çox ümidlər bağlaram. Hər gələcək Mayıs üçün Nisan ağlar, bən ağlaram. Açmazmı gül sağda, solda, görünməzmi bəyaz alda, sənsiz böylə yarı yolda qalan ağlar, bən ağlaram. Cumhuriyyət dövründə Bakı Dövlət Dəmir Yollarında istintaq hakimi çalışan Əziz Alpoğudun xatirələrindən. Azərbaycan görmədiyi günlərə şahid oldu. Çörək dükanlarının önündə növbələrə. Hiləgər Rus səlahiyyətləri
məmləkətdə qəsdən dəhşətli yoxsulluq və qıtlıq yaradır, məmurdur deyə hər evə xəfiyə yerləşdirirdilər. Artıq o aldadıcı beynəlmilər, qardaş fəhlələr, zəhmətkeş kəndlilər və s. ibarələr unudulmuşdu. Neft ölkəsi olan Azərbaycanın fəhləsi evində yandırdığı lampasına neft tapa bilmirdi. Parlament iclası 25 may 1919-cu il. Nəsib bəy Yusif Bəyli çıxış edir. İngiltərə komandanlığının Denikin Dağıstan hüdudunu keçməyəcəyi vədinə rəğmən aldığımız məlumata görə ordu əskərləri Dağıstan dəmir yollarını yalama stasiyonuna dək işğal ediyorlar. Ben Tiflisdəki nümayəndəmizə teleqrafla xəbər verdim ki, müttəfiqlər başkomandanlığına notayı yetirsin. İngiltərə nümayəndələrinə dedim ki, biz vədlərdən artıq bıqdıq. Bundan sonra ancaq öz qüvvələrimizə güvənəcəyiz. Siz Rusiyadan ayrılmışsınız. Bu ayrılışınızla faydalı bir iş görməmişsiniz. Yaxşı olar ki, onunla birləşəsiniz dərsə, onu dinləriz. Fəqət, siz Rusiyanın bir parçasısınız. Nə həqlə ondan ayrılmışsınız dərsə, ona təhəmmül etməz, kürsüdən salarız. Əvvəlki hökumətə rusların da qatıldığını, indiki hökumətin isə yalnız milli firqələrdən oluşduğunu vurğulayan keşiş Kravçenko, belə hökumətə etimad etməyəcəklərini, bölünməz, vahid və böyük Rusiya fikrinə sadiq qalacaqlarını söyləyir. Parlament və əhalinin coşqusu ilə natiq kürsüdən indirilir və parlamenti tərk etməyə məcbur qalır. 1919-cu ilin payızında gördülər ki, deməli, Denikin məğlub olur və Böyük Britaniya onu maliyyələşdirməkdən artıq imtina edir. Yeganə bir çarə Bolşevik Rusiyasına qarşı ən azından bariyer kimi bu yeni yaranmış gənc respublikaları tanımaq idi. 1920-ci il yanvarın 11-də Gürcüstan xariciyyə nəzarətinə müttəfiqlərin Ali Şurası Azərbaycanla Gürcüstan istiqlalını fiilən qəbul etdiyi məlumatını verir. Bu, Azərbaycanın müstəqilliyinin de-facto tanınması deməkdir. Müstəqilliyi tanıdıqların elan elədilər, amma real addım atmadılar. Sadəcə olaraq onlar əslində belə bu xalqların bir növ könlünü xoş elədilər. Mən belə başa düşdüm ki, hər halda belə fikirləşirəm ki, bu de-facto olan kimi Rusiyaya və Türkiyə artıq başa düşdürür ki, bu xatadır onlara görə. Bakını götürmək bizim üçün əlahiddə dərəcədə vacibdir. Bütün səylərinizi buna yönəldin. Azərbaycana yardım edəcək xarici bir dövlət, qüvvə yox idi. Əgər 1918-ci ildə bu Osmanlı dövləti idisə, 20-ci ilin yazında artıq Osmanlı dövləti parçalanır, yəni məhv olmaq təhlükəsindədir. Daxildə açılan milli azadlıq savaşı isə Sovet Rusiyası ilə əməkdaşlıq vəziyyətindədir. Konkret o məktublar da artıq var, Atatürk'in Leninin yazışması. Öz sözümdən deyirəm, yəni ki, biz Azərbaycanı da qurban verə bilər, əgər bu ona gətirib çıxardar ki, Rus qoşunları gəlib, deməli, Türkiyəyə gəlib çıxacaq. Bu ideyası nə idi? Bu qırmızı ordu Azərbaycanı elə bir keçib Türkiyəyə getməli idi. Yəni ki, bununla anladıblar. Və qabaqda gedənlər türk zabitləri olub. Gəncə üsyanının qəhrəmanı Polkovnik Cahangir Kazım bəyin xatirələrindən.
Hərbi komissar Çingiz İldırım telefona çağıraraq məni yüksək rütbəli zabit və yurtsevər kimi Gürcüstan cəhfəsinin komandanı təyin edir və əmr edir. Bolşeviklər düşmənimiz kimi deyil, dostumuz kimi gəliblər. Qırmızı ordu İngiltərə, Fransa və İtaliyanın birləşmiş qüvvələrinə qarşı çarpışan Mustafa Kemal Paşaya kömək üçün Azərbaycandan keçəcək. Təkcə qohum Türkiyənin deyil, bütün dünya müsəlmanlarının mübarizə və müdafiəsi üçün Azərbaycan ordusu Sovetlərin 11-ci ordusunun tərkibinə qatılır. Gürcüstan bunu əngəllədiyinə görə silahı yerə qoymağa məcbur edilir. Bugünkü vəziyyət bizim üçün müdafiə vəziyyətidir. Biz əminiz ki, bu birliklə bugünkü vəziyyətdən zərərsiz, xəsarətsiz çıxa bilir. İstiqlal tariximizin bugünkü səhifəsini də qurtarıb yolumuzda ilərləriz. Cənablar, çıxardığımız tarixi qərarı millətdən bir xəbər çıxarmayaq. Parlamentin qapısını açıq qoyaq ki, hər kəs nə cür təhlükəli vəziyyət içində olduğumuzu, nə cür qərar qəbul edəcəyimizi bilsin. Səs çoxluğu ilə iclasın açıq keçirilməsi qərar alındı. Mərkəzi Azərbaycan Kommunist Firqəsi bizə təklif edir ki, axşam saat 7-yə qədər hökuməti onlara təslim edək. Bununla belə əmin edirlər ki, onların şərtlərini qəbul etsək, Qızıl Ordu əsla Bakıya gəlməyəcək. Hökumət mexaniki sürətdə təslim edilməlidir. Bizim fraksiyamız təslim olmağın əleyhinədir. Bir səs əleyhinə, üç bitərəf, üç nəfər səs vermədi. Yaxşı. Fərz eləyək ki, istədiyiniz şərtlər mövcuddur. Siz də öz qüvvələrinizlə hərəkətə keçməyə hazırsınız. O halda bizə qarşı nə edərdiniz? Heç düşünmədən. Həmən sizə qarşı qiyama qalxardıq. Amma siz kiçik bir məmləkətsiz. Öz başınıza müstəqil olub özünüzü idarə edə bilməzsiniz. Mütləq başqa böyük bir dövlətlə necə də olsa anlaşmanız lazımdır. Bu təqdirdə biz yenə böyük qonşumuz olan sizinlə anlaşardıq. Fəqət Nərmanın anlaşdığı tərzdə yox. Nərman mı bizlə? Yoxsa biz Nərmandan anlaşdıq? Milli qoşunların əsas hissəsi hələ də Qarabağdaydı. Ağdam və Tərtərdə rus əsgərləri ilə də çatışmalar olmuşdu. Xalqın səbri tükənirdi. Polkovnik Cahangir Kazım bəyin planı belə idi. Gürcüstan ordusu ilə bağlantı qurmaq, Gəncədə olan qırmızı diviziyanı tərk silah etmək və Qarabağdakı qoşunlarla birləşərək Gürcüstan ordusu ilə birgə əməliyyatlara başlayıb ölkəni bolşeviklərdən təmizləmək. Mayın 24-dən 25-nə keçən gecə Gəncə üsyançıların əlinə keçdi. Fişələrə axışmış əhalinin sevinç və şadıyanalığını ayrıca söyləməyə dəyər. Onlar alay qərargahına gələn hər iki generalı, 1-ci Azərbaycan diviziyasının rəisi general Cavad bəy Şıxlinskidir, Azərbaycan ordusunun baş intendantı general Məhəmməd Mirzə Qacarı yaşasın nidaları ilə qarşılayıb qərargaha əllərini apardılar. Gəncə üsyanının qəhrəmanı polkovnik Cahangir Kazım bəyin xatirələrindən. Ağla gəlməz dərəcədə gözəl bir 28 may gəlmişdi. Qoy yeniləş, amma düşmən yüzlərcə, minlərcə ölümüzün üstündən keçərək qələbə çalsın.
O 28 may günü vətən uğrunda canından keçən möhtəşəm qurbanlar günü kimi tariximizə yazılsın. Qoy 28 mayda düşmən qəddar, amansız dirənişlə, diş-dişə, qan-qana mübarizə ilə üzləşsin. Qoy 28 may günü layiqli dirəniş, möhtəşəm ruhumuzun, mənəvi qələbəmizin rəmzinə çevrilsin. İpəyindən, ipəyindən kızlar çadıra geyərlər. İpəyindən, ipəyindən kızlar çadıra geyərlər. Ölkələri azad görmək azad görmək dilərlər. Bu yerləri, bu yerləri bütün ellər sevərlər. Bu yerləri, bu yerləri bütün ellər sevərlər. Yalnız bizde gözleri var.